Şəkidə isə ev yanıb, hadisə rayonun Zunud kəndində baş verib. 2 mərtəbəli 4 otaq və 2 aynəbənddən ibarət evin yanar konstruksiyaları və içərisindəki əşyaları külə dönüb. Hadisə zamanı içəridə həcmi 50 litr olan bir məişət qaz balonunu yanğın söndürənlər təhlükəsiz əraziyə çıxarıb. Bitişik köməkçi tikili yanğından mühafizə olunub. Yanğının səbəbləri araşdırılır.